Hərbi ekspert, polkovnik Şair Ramaldanla danışmaq istəyirik. Salam, hər vaxtınız xeyir olsun. Salam. Şuşa əməliyyatında xüsusi təyinatlarımızın göstərdiyi şücayətlər barədə yeni təfərrüatlar ortaya çıxır, yəni danışılır bu haqda. Bu əməliyyatı hərbi cəhətdən unikal edən səbəblər nədir? Unikal səbəblər ondan ibarətdir ki, birincisi bu uğurlu alındı. İkincisi bilirsiniz ki, Şuşa təhəri bizim xüsusi təyinatlar ağır silahlardan istifadə etməyərək, demək olar ki, öz əlləri ilə qorudular. O bir tərəfdən düşməni düzgün qiymətləndirərək, düzgün istiqamət seçərək, düzgün yanaşma edərək, düşmənin zəif yerlərini bilərək, düşmən tərəfindən belə deyək, gözlənilməyən istiqamətdən Şuşaya daxil olub və düşməni yaxın əlbəyaxa hətta döyüşdə məhv etməyə, düşməni vahiməyə salmağa və qısaca bir zamanda düşmənin aralarından sızaraq dərinliyə doğru gedib və tapşırığı yerinə yetirməsini təmin etmişdilər. Şuşaya girmədən öncə bütün hədəflər və bütün tapşırıqlar, istiqamətlər bütün qruplara xırdalığa qədər zərgər, belə deyək, zərgərlik yanaşma ilə bu tapşırığa, bu döyüşə yanaşmışdılar və bu da öz nəticəsini verdi və nəticədə Şuşa düşməndən azad edildi. Şair müəllim, yəni Şuşanın coğrafi mövqeyi baxımından təbii istehkam olduğunu nəzərə alsaq, niyə burada artilleriyadan istifadə etmək qadağan idi? Yəni daha doğrusu istifadə etmək olmaz idi və sadəcə əlbəyaxa döyüşmək olardı. Bəli, çünki Şuşaya gedən bir yoldu. Belə deyək, o yolu düşmən hər cəhətdən tədbirləri görmüşdü və bilirsiniz ki, Şuşa alınmaz qala ona görə sayılır ki, ora yer, yəni yanaşmaq bir istiqamətdən olur. Ona görə də nə qədər çətin olsa da, ancaq çox unikal şəkildə sıldırım qayalardan qalxaraq bizim xüsusi təyinatçılar həmən o tapşırığı bu formada yerinə yetirmişlər. O ki, qaldı ağır silahlardan istifadə edilməməsi, bu da belə deyək, planlı şəkildə olmuşdu. Ona görə ki, biz Şuşanı qorumaq istəyirdik və ona görə də Şuşada çoxlu dağıntılar qeydə alınmayıb. Təşəkkür edirik. Çox sağ olun, minnətdarıq Şair bəy.